Vatanda müharibə düşəndə bütün qonşular yığışırdıq ora. Bu tir var, bax bura qoyulan tir var, qapının ağzına. Bunu da o vaxt qoymuşduq ki, bir dənə qapıdan qorxusu var idi buranın. Bunu o vaxtdan qoyulan bax tirdir bura. Bu. Divarın eni də görsən 1 metrdir içəri. Qaranlıq oldu, mən girmişdim bura. Burada zəhər çıxdı. Bunun padlığı. Süperdi. Bax girirdik bura. Şey ne küləyi yerdə var mı? Uşaq. Bizdə də özdə. Burada özdə. Bura bax 2. Hə. 3. Görsən. 4. Bax burada da karafat qoyulub. Buranın yeri var. Bu küp mənim yadımda deyil. Bax bu sonra təzə qazılmış idi bu küplərin yeri. Bura bax. Bura bax. Küplər yadımda deyil. Görsən. Özə gör divar nə dəyişdik bura. Şey qoyub vurub deşirmişlər, tapırmışlar yeri. Hə. Bir də buranı qazıblar. Burada onunla nəsə, yəqin versə də kişilər nəsə qalar. Bura mənim babam belə istifadə edir ki, meyvə zası yığırdı yayda. İmkanlı adam olub, kişilər. Hə, yayda yığırdı burada. Rəhmətli Yevsən kişi idi. Qubat kişi. Yığırdı bura, qışa qalırdı da o hamısı. Sərqəli idi ki, oradan evə xod var idi. Buxar, daim gələn. Buradan, elə mi? Hə. Elə bir bağlayıblar, elə mi? Bağlayıblar, hə. Xod var idi. Xod var idi. Burada, burası dur. Kravatta yapmışlar. Burada boş. Deyirəm, alma, arı gətirmədim, dur. Burada sinej alma. Sinej alma, buradan gəlir. Bəs deyirəm, burada meyvə nətər qalırdısa, yayda gəlir. İndi burada ya o atanla gəlib qaçıda olublar bura, onlar. Ya da belə baxırsan ki, şey, səlqəli döyür. Yəni, buranın səlqəli saxlanır. Orası hamısı deyil, bu qapı zatı. Burada yaşayış olmuyor. Hə. Ama ola bilər ki, atı veriyəndə gəlib girsinlər bax. O olar. Bir yaxşı o küplər oradan nəsə ağlarına girir. Nə bilim, o yox idi. Mənim bilməsəm. Ola bilər ev mənim yadımda deyil. O mən görməmişdim onu. Yox, o küp ola bilmədi. O küpün gözünü görmürsən. Ve birinə buradan çıxardılar. Baba yerinə var. Gözdüz deyil, küptür. Küptür. Küp, aşağısı bax görürsən azdı, getdikcə enliləşir. Küp elə olur. Buranın Özü rəhmətli Kişahin 8-ci Bura o vaxtı düşürdü, o 92-də düşürdü ya. Baxın ya. Bax, ora ən cibindir. Bax, ora. Bura da ən cibindir. O ev var ya, orada iki müşman. O da Biz burada öyle kim nesini seviyoruz? Bura babam benim, dayım benim. O bizi dayım benim, o da biz öldürürüz. Bu evde yaşayış olabilir mi?